Abşın cənubi Qafqazdakı geosiyasi oyunçulara ilk növbədə Rusiya qarşı istədiyi addımları atmağa hazır olduğumunu nümayiş etdirərək bölgədəki siyasi nüfuzunu gücləndirməyə çalışacaq. Telegraf.com xəbər verir ki, bu barədə Türkiyənin Milliyyət qəzetində dərc olunan məqalədə bildirilib. Naşrə görə, Abşın cənubi Qafqaz siyasətində enerji təhlükəsizliyi və iqtisadi maraqlar prioritet olaraq qalır. Qəzet Dövlət Departamentinin rəsmisi Sors Kentin səsləndirdiyi fikirlərə də diqqət çəkib. Kent Abşin hazırda Rusiyanın mövqelərinin güclü olduğu Dağlıq Qarabağdakı nizamlanma prosesində iştirak etməsini lazım olduğunu söyləyib. Amerikalı diplomatə görə Vaşinqton Cənubi Qafqazda sülh və təhlükəsizliyin təmin edilməsi üçün strateji dəstək verməyə davam edəcək. Abşin Azərbaycandakı keçmiş səfəri Robert Sekuta isə bildirib ki, Rusiyanın bölgədəki hərbi varlığı Amerika tərəfinin narahatlığına səbəb olub. Keçmiş səfir ABŞ-ın bölgədə sülhün bərqərar olmasında fəal iştirak etməli və bu prosesdə aparıcı rol oynamağa çalışmalı olduğunu söyləyib. Nəşr qeyd edib ki, Amerika diplomatlarının mövqeyi bir mənanı daşıyır. Amerika lazım olduğu təqdirdə enerji təhlükəsizliyi və iqtisadi maraqlar sayəsində heç kimə təslim olmadan hərəkətə keçməyə hazırdır.